Ramiz Mehdiyevin halı pisləşdi, həkim çağırıldı. Haqqında 4 aylıq ev dustaqlığı qətimkan tədbiri seçilən Prezident Administrasiyasının sabiq rəhbəri akademik Ramiz Mehdiyevin halı dünən axşam saatlarında pisləşib. Ölkəz xəbər verir ki, bu barədə Modern Naza Mehdiyevə yaxın çevrədən məlumat daxil olub. Sayt yazır ki, media və sosial şəbəkələrin gündəmi olan akademikə hətta həkim çağırılıb. Müayinə zamanı Mehdiyevin gərginlik və stres səbəbindən əsəb sisteminin pozulduğu, qan təzyiqinin həddindən artıq yüksəldiyi bildirilir. Verilən məlumata görə 87 yaşlı Ramiz Mehdiyevi qəzəbləndirən əsas məsələlərdən biri vaxtilə vəzifəyə irəli çəkdiyi, deputat mandatı verdiyi, mövqe bəxş etdiyi bəzi insanların indi onun əleyhinə mətbuatda danışmasıdır. Bu halın akademikin mənəvi durumuna ciddi təsir göstərdiyi xüsusi vurğulanır. Ramiz Mehdiyev həmin şəxslərin belə tezliklə onu inkar edəcəyini gözləmirmiş. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin Baş İstintaq İdarəsində Ramiz Mehdiyevə cinayət işi başladılıb. O, cinayət məcəlləsinin dövlətə xəyanət, hakimiyyəti zorla ələ keçirmə və ya onu zorla saxlama və cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərinin legallaşdırılması maddələri ilə ittiham edilir.